Salam, sənin səsin verilişinə baxırsınız. Beyləqan sakini İsmail Rəhimova aqrar islahat zamanı torpaq sahəsi verilib. Deyir ki, 1-ci Şahsevən kəndində olan torpağa su verilməsi, çalaların hamarlaşdırılması zərurəti var idi. Dəfələrlə müraciət etsə də ona texniki kömək edən olmayıb. Daha sonra pulunu alıb işini görməyiblər. İslahat bu verilən vaxtda bu torpaqda çala yerlər vardı. Su varmaqda problem yaşadırdı, əkib becərməkdə. Bunun lazer malaydan hamarlanması lazımdır. Dəfələrlə çağrı mərkəzi müraciət etməyimə baxmayaraq mənə heç bir texniki köməklik olunmadı. Hər dəfə şəxsi texnikalara yönləndirilirdi. Dövlətdə 240 manat olan texnikanı şəxsilər işi 1000-2000 manat arası görürlər. Buna da mənim imkanım çatmırdı. Keçən il dekabr ayında video çəkib paylaşdım sosial şəbəkələrdə. Bundan sonra Elgün müəllim, Ağcabədi regional direktoru, Aqroservis Səhmdar Cəmiyyətinin direktoru mənlə əlaqə saxladı. Dedi ki, səni texnika ilə təmin edəcək. Getdim Beyləqan Aqroservisində söhbət elədi. Dedi 400 manat pul verirsən, texnika göndərək gəlib sənin yeri hamarlasın. Yəni 7 yanvar tarixində Rauf Quliyevin Beyləqan Aqroservis əməkdaşının bank kartına 400 manat pul atdı. 8-i 9-u gəldilər işləmək adı altında lazer malaydan torpağı yarıtmaz bir əkinə yararsız bir əziyyət alıb çıxıb gediblər. O gündən bu günə qədər bütün idarə və qurumlara müraciət edib köməklik istəyirəm, heç bir köməklik yoxdur. Sənə prezidentə də məktub vermişəm. Mehman Veysalova da Aqroservis Səhmdar Cəmiyyətinə, Milli Məclisin Aqrar Komitəsinə də məktub yollamışam. Heç bir köməklik nəticə yoxdur. Aqroservis deyir ki, get qalan işləri özün gör. Bax, yanvar ayında da pambıq zavodla müqavilə bağlamışdım. Bu sahəyə pambıq əkəcəkdim. Əkinə yararsız vəziyyətə düşdüyünə görə pambıq da əkə bilmədi. Aprel ayında Baş nazir aqrar sahənin inkişafı barədə iclas keçirdi Nazirlər Kabineti. Cənab prezidentimiz dünən 25 may tarixində iclas edir kənd təsərrüfatının inkişafına. Baxın möhtərəm cənab prezident, siz orada iclas edirsiniz. Beyləqandakı da Beyləqan Aqroservisdə kəndlinin əkinə yararlı torpağını yararsız vəziyyətə salıb əkib becərə bilmirəm. Siz çıxışlarında deyirsiniz ki, gedən vətəndaşların problemlərini həll edin. Görünür Beyləqan Aqroservis Mehman müəllim eşitmir bunu. Mən sizə məktub ünvanlamışdım. Göndərmişsiniz Mehman Veysalov Aqroservis Səhmdar Cəmiyyətinə. Oradan da mənə məktub göndəriblər ki, get traktoristdən özün məsələyi həll elə. Hörmətli Mehman müəllim, buradan sizə səslənirəm. Mən bu pulu traktoristə verməmişəm. Sizin regional direktorun Elgün müəllimin vasitəsilə Rauf Quliyevə vermişəm. Beyləqan Aqroservisə. Yəni işi onlar boyunlarına götürmüş. Hətta burada çəkilişdə oldu. Mənə dedilər ki, Aqroservis Səhmdar Cəmiyyəti Beyləqan regionalının rəhbəri Arzuman müəllimə təşəkkür edir ki, səni Beyləqan Aqroservis texnika ilə təmin edib. O təşəkkürdən sonra traktor çıxıb gedib, əkinə də yararsızdır. Quba sakini Mətanət Ələkbərova 2 ay əvvəl ünvanlı sosial yardım üçün müraciət etsə də hələ də reaksiya ala bilmədiyini deyir. Qeyd edir ki, rüşvət verən ailələr tanıyır ki, onlara dərhal müavinət təyin olunur. 15 gün iş ərzində yoxlanılır, qərar veriləcək, qanun kağız üzərində qalır. Artıq övladlarımın bir ayını yeyiblər. 15 iş gün ərzində gəlməyiblər, yoxlamayıblar, avtomatik təyinat verməyiblər. Halbuki 3 uşaq və 3 uşaqdan yuxarı ailələrə avtomatik təyinat verilməlidir. Heç bir dəyişiklik olmadan. Məndə də dəyişiklik yoxdur. 3 uşağım var. Hər bir ailədən 300-400 manat pul oğurlayırlar. Keçirlər pulu. Bundan əlavə aylıqlarımızı keçirlər. Bunu da qeyd etmək istəyirəm. Rüşvət verən ailələri işləri tez görülür. Bunu açıb üzvüz də görə bilərsiniz. Aprel ayında vurulub. Aprel ayında təyinatların 90% rüşvət verənlərdir. Bərdənin Mehdixanlı və Səid Yusifli kəndinin döngəsində keçmiş Cəfər Cabbarlı adına kolxoz idarə binasının sakinləri deyir ki, 33 ildir baxımsız şəraitə məhkum ediliblər. Şikayətçilər bildirir ki, külək əsən kimi binanın daşları qopub tökülür. Şirvanın Mehmandarov küçəsinin sakinləri şikayətlənir ki, binalarının üstü damır. 1970-ci ildə tikilən binanın damını 2016-cı ildə təmir etsələr də vəziyyət yenə eynidir. Sakinlər bir neçə yerə şikayət ediblər, lakin onlara kömək edən olmayıb. Düzdür, üzbəyiz binalar, başqa binaların üstləri təmir olunub, bizim binalar qalıb, bir neçə binadır, bizim də bina daxil olmalılar. Şirvan şəhəri Seyid Əzim Şirvani küçəsidir, 2-ci mərtəbə.
Deməli çoxlu usta gətiririk. Hər il usta gətirib özümüz təmir eləsək də, no yenə də damır. Çox bərbad vəziyyətdədir bizim bina. Xahiş edirik prezidentimizdən bizim də bir şəhərimizə abadlıq işləri apardığı kimi bütün binalarda bizim də binamıza baxsınlar, bizim də binanın üstün təmir eləsinlər. İçin, böyrün, başın özümüz eləyirik, üstün eləyə bilmirik. Pensioner adamam, körpələr var, nəvələr var, onları saxlayırıq. Onlar dərs hazırlaya bilmirlər. Lüstrdən su axır, koridordan su axır, pis vəziyyətdədir. Yağış yağan kimi evimiz su olur, qabları düzürük. Ona görə xahiş edirik sizdən. Bizim də binanı təmir eləyin. Biz də istəyirik ki, bu biri binalar kimi binamız yaxşı görünsün, gözəl görünsün. Çox xahiş edirik sizdən. Biz müraciət eləyirik icra hakimiyyətində yaşayan işləyənlərə, işçilərə, prezidentə, hamımıza müraciət edirik. Bizim səsimizə səs verin, xahiş edirik, binamızın üstün təmir edin. Çox qabı da çəkim, xahiş edirəm. Bunu da çək. Allah haqqı pardon açıb tökülür. Uşaqlar neçə gün yandıra bilmədik. Dərs hazırlaya bilmirlər.